Aşağıma seyir olsun. Evvelceden anons verdiğimiz gibi ilan etmiştim ki bugün akşam saat 20.00'da ben Kurban Mehmetov, Ali Oğuz ve Mir Mahmud Fettayev ile gıyabi sohbet edeceğim. Maraqlı şəxslər buyursun, sakitcə dinləsinlər. Haydanışın da oğluna anosta gördünüz, müraciət elədim ki, Haydanış, zəngiliyim, manikiliyim eləmə. Ona görə də telefonun səsini almışam, səssiz sistemə keçirmişəm. Lakin, buradan, Bakıdan zəng edən olarsa və yaxud Qurban və yaxud Əli Oğuz özü zəng edərsə, nəzarətimdədir. Qoşaram, buyursunlar, mənim dediklərimə iradlarım bildirsinlər. Əvvəlcə, mən bugünkü tarixi xatırlayım. Sizlərin, yəni məni dinləyənlərin, heç birinin xəbəri olmayan bir tarixi. 8 iyun bugün, 2020-ci ildir. Lakin, 8 iyun 1988-ci il tarixdə bax elə günün bu vaxtı Bakı vaxtı ilə bu vaxt arada 4 saat vaxt var. Vietnam vaxtı ilə 4 saat fərqimiz var. Bizim xidməti təyyarəmiz qəzaya düşdü. Avia qəza baş verdi. Həmin avia qəzanın ilk saniyəsindən son saniyəsinə qədər 2 saat 45 dəqiqə davam edən video görüntüləri bugün mənim arxivimdə var. Ona bəzi həmkətlilərim baxıblar o vaxtlar. 37 nəfər Sovet vətəndaşı o təyyarə qəzasında həlak oldu. Milli kimliklərindən asılı olmayaraq hamısına Allahdan bir daha rəhmət diləyirəm. Ağır qəzaydı. Heç birini xilas eləyə bilmədik. Yəni, o vaxtı devlət tədbiri icazə vermədi ki, həmin təyyarəni hövzədə olan başqa bir devlət aerodromuna, hərbi aerodromuna yendirək ki, xilas edirlər, icazə vermədilər. Bu barədə çox danışıb vaxtınızı almaq istəmirəm. Keçək əsas söhbət etdiyim adamlarla olacaq söhbətimin mahiyyətinə. Bildiyimiz kimi, bir neçə gün əvvəl Sürhəddin Əkbər, sabiq Milli Təhlükəsizlik Nazirimizin müavini Sürhəddin Əkbər özünün mənsub olduğu ictimai qurum və o devrin hakimiyyəti haqqında o devirdəki vəziyyətlər haqqında o devirdəki prezident Elçi bəy haqqında və sairlər haqqında, devlət rəhbərləri haqqında bir sıra məlumatlarla canlı efir çıxış elədi. Bundan sonra tərəflər növbəti bir sosial şəbəkədə ajiyataj başladılar. Tərəflər dedikdə bilirsiniz də, mən həməşə sadalayıram. Surətçilər, Elçi bəkilər, nə bilim, Əlişilər, İsaçılar, Arifçilər, Pənaşçılar, bir deyirlər ki, maşallah, o qədər çoxdurlar ki. Və bununla əlaqədar olaraq, mən çıxış elədim. Mahiyyət bundan ibarətdir mənim çıxışımın. Ona da çox salı insanlar baxdılar və səhifəmdə durur həmin çıxışım. Çıxışı mahiyyəti bundan ibarət idi ki, ay Hazarat, siz nə vaxta qədər
Elçibəy Surat razborkası eləyəsiniz. Nə vaxta qədər Elçibəy Əbdurrahman razborkası eləyəsiniz. Nə vaxta qədər Ayaz razborkası, nə bilim Kamran razborkası, nə bilim canım sizə desin bir oldu, üç oldu, beş oldu ki, dəyəsən bir dəfəli qutara. 32 ildə, 88-ci ildən Firavundan bu günə qədər bax o tərəflər razborkası hələ də davam edir. Çıxışımın mahiyyəti buydu və həmişəki kimi də yekun olaraq vurğuluyurdum ki, qutarmaq lazımdır bu razborkaları. Çıxışlarım mənim YouTube kanalımı açmışam mən 2012-ci il tarixdə. 8 ildir, 9-cu ilə keçir. Bütün nələr demişəm hamısı mənim o aklımda durur, birini də çıxartmamışam, pozmamışam. Həmişə də əsas vurğulamışam ki, bizim ən böyük ağrılı dərdimiz Qarabağdır. Biz hamımız birləşib çəkici o zindana durmasaq, biz hələ Qarabağın yerdə qalanını da itirəcəyik. Niyə demişəm ki, itirəcəyik, nəyə əsaslandırmışam? Bunu da dəfələrlə əsaslandırmışam. Və nəhayət demişəm ki, əgər bu dəfədə yenidən başlamışsınız 4 iyun razborkasına, əgər həqiqətən də istər elçibəyçilər, istər surətçilər 4 iyunun o özləri dediyi kimi də sirlərini, həqiqəti xalqa çatdırmaq istəyirlərsə, 4 iyun zorakı üsulu, yəni soyuq müharibəsi 4 iyunun. Soyuq müharibəsi başladı 92-ci ilin payızından. İsti müharibəyə zorakı üsula keçildi ilk olaraq 92-ci ilin yanvar ayının 23-də Ağdamda rəhmətlik Mamedin batalyonu yerləşən Əfətli Kəp məktəbində. Orada terror edildi, məsuliyyətlə deyirəm, o terror idi. Terror edildi, 34 nəfər Azərbaycan əsgər zabiti, 80 nəfərə də yaxın yenə Azərbaycan əsgər zabiti, 34 nəfəri həlak oldu, 80 nəfərə yaxını da əlil oldu. Onların böyük əksəriyyəti əlillərin, bugün bu həyatda yaşayır. Həlak olanların böyük əksəriyyətinin qohum əqrabasının etibarnaməsi məndə bugün də arxivində durur ki, bizim balalarımızın qatilləri tapılıb cəzalandırılmadı. Bax, 4 iyunun zorakı aşırı-aşırı müharibəsi əmin tarixdən başladı. O tarixə qədər Qurban Məmmədov, yanında 100 dəfələrlə danışmışam. Dəfələrlə bu barədə efirdə çıxışlar verəmişəm. Həmin soyuqluğu mən görürdüm. Yəni payızdan, payızın əvvəllərindən görürdüm ki, bəli, Surət Hüseynovun ərazi özünü müdafiə dəstə komandirlərini toplayıb yıllaqda Qurana and içdirib, hərbi birlik yaratması və ona rəhbərliyə başlaması anından Qarabağ məsələsində bizim silahlı qüvvələrimiz özlərinin hər iki tərəfin, hər iki tərəf deyir bunu, 52%-ni düşməndən təmizləmişdir. Və bu uğurun da nəticəsi olaraq Əbülfəz Elçibəy seçkiləri başladı. Və seçildi, bəziləri deyir, legitim olmadı, saxtakarlar oldu, amma mən deyə bilmərəm, dəqiq fakt yoxdur əlimdə. Çünki özümün komissiya üzvü olduğum məntəqədə saxtakarlığa yol verilmədi. Elə yetirən hamısı Elçibəyə əsas verdi. Yəni bizim Dərbənd seçki məntəqəsində. Bax, bundan sonra döyüşlər davam etdi, əlavsız. İyun, avqust ayları çox yaxşı davam elədi, Kəlbəcər yolu açıldı, Ağdərə
işgaldan azad edildi, düşmenden temizlendi. Koşunlar hemşe dediğim gibi gitti, vengin altı araça zora direndi, dayandı. Üst taraftan da o Ganzosas kilisesinin baş tarafından da hatta granatomet ateşi de tutmuştu o kilisenin. Divarlarında yerleri de var. Ben bakmışım internette ona. O mesafeden sonra başladı bunlar arasında soğuk muharebe keçdi, isti muharebeye. Ve çıkış eledim, gazetlerde de o vaxtın gazetlerinde hay saldım dedim, gördüm yok, mümkün değil. Sonuncu gazet müsahibem yadımda da Ağdam'da, komendaturada vermişim ve demişim ki, ben ne kadar eledim bu taraflar arasında sülh yaranacağına ümit besleyə bilmirəm. Çünkü bu tamamıyla başka bir məsələdir ki, hele ben bu meseleni 90. ilde hep sanada danışırdım bunlara. Kurban özü canlı şahitti. Vadif Ali Söz canlı şahitti. Ve gördüm ki artık o mekanizm işe düşüb. Ben ordudan kenarlaştım. Ta 4 iyun hadiseleri ərəfəsine kadar. Ağdamın işgalına 2 hafta kalmışa kadar. 2 haftadan kalmış beni Müdafiə Nazirliyindən yeniden ehtiyattan çağırdılar orduya, təyin edildiler Qarabağ Qarnizonu Hərbi Polis Şöbəsinin rəisi və həm də Fövqəladə Vəziyyət rayonu komendantı. Bu barədə həyatımı danışıb vaxtınızı almaq istəmirəm. Orada öz çıxışında mənim biografik məlumatlarımı söyləyərkən Mir Mahmud Fəttayev dedi ki, əslində onun adı Cəmaləddindir. Düz dedi. Lakin niyə gülümsündür? Deyəcəm bu dəqiqə, səbr edin. Bəli, sənətdə mənim adım Cəmaləddindir, bu gizli deyil, sir deyil. Lakin anadan olduğum gündən bu günə qədər məni Cəmaləddin deyə çağıran bircə nəfər Ağdamlı tapın mənə göstərin. Uşaq bahçasından başlayaraq, bütün keçdiyim həyat yollarında, məhkəmələrdə, istintaqlarda, ali məktəblərdə, xəstəxanalarda, döyüşlərdə, rəis işlədiyim məkanlarda heç kəs məni Cəmaləddin adlandırmıyor. Hamı məni Cəmal adlandırır. Bəs niyə gülümsüyürəm? Bax, bunun ne mənası var ki, əslində öz adı Cəmaləddindir, deyəcəm. Bir neçə müddət əvvəl yadınızda var, mən çıxış elədim ki, zapını yüklü beyaz qabağını itəliyiblər. Bax, həmən o bir eynəkli uşaq var, o da demişdi, adı Cəmaləddindir, sonradan dəyişdirib, Cəmal elətdirib ki, heç kim tanınmasın, gülməlidir. Buna gülürəm. Uzlaşır, o kamazın, belazın qabağına zapı niyə itələnib? Quyruğu görür ki, lazım deyə biləcək. Bu heç nə ədəbə, nə ərkana sığan söhbət deyir bu. Mən təkrar-təkrar demişəm, ailə üzvlərinə demişəm, qohum əqrabalarıma demişəm, dostlarıma demişəm. Əgər mənim barəmdə, istər Azərbaycan xüsusi xidmət orqanları, istər Rusiya xüsusi xidmət orqanları, istər işlədiyim devlətlərin, Əfqanistanın, Laosun, Vietnamın, Saigonda, harada işləmişsən, hər hansı bir devlətin xüsusi xidmət orqanı tələb eləmişəm dəfələrlə, buyurun, çıxardın. Rəsmi ki, mən sizə nə tədək, ya informator olmuşam, ya əməkdaşınız olmuşam, ya agentiniz olmuşam, ya zabitiniz olmuşam. Olmamışam, olsam çəkinən ol deyiləm ki, deyəm ki, Sovet bədəsi, siz hər vasitəyə əl atardınız ki,
KGB'nin əməkdaşı olasınız. Hətta bugünün özündə də sizin içinizdə elə aforistlər var ki, gedir özünü təqdim edir ki, MT-nin əməkdaşıyam. Neçəsi tutulub belə. Kaş olaydı. Kaş mən də Sovet vaxtı Baş Kəşfiyyat İdarəsinin zabiti olaydım. Barəmdə o vaxt yaydığınız panikasını. Kaş KGB'nin əməkdaşı olaydım. Onda mənim insanlarım daha böyük olardı. İndi bugün özümüz, özümüzü bak belə çıxırsınız ekrandan kim harayla əlaqəli olub deyirsiniz. Mən də ona görə deyirdim ki, o çıxışımda. Son qoyun, bəsdir bu razborkalarından bizim başımıza qatmayın. Kimliyindən asılı olmayaraq, ölkə rəhbərin başını qatmayın, təkrar edirəm, kimliyindən asılı olmayaraq. 30 ildir bütün arxivləri tövsəniz, mənim çıxışımın ana xətti budur. Devlət rəhbərinə qarşı Qarabağ məsələsindən təzik kimi istifadə etməyin hamımızın yüzümüzü toplayaq Qarabağın azadlığına. Mən həmişə demişəm bunu. Hakimiyyətdə kimin olmasından asılı olmayaraq demişəm bunu. Və 1990-cı ilin 20 yanvar qanlı hadisələrindən sonra bildiyiniz kimi bizi həbs elədilər. Yeri gəlmişən qoyub bu temanı qurtarım mən. Mir Mahmud Qurban və Əli Oğuz. Hər üçünə bir daha bildirirəm. Onsuz da Mir Mahmud ağa orada dedi Əli Oğuz'a ki, götür o şəkili oradan. Ya Cəmal bizi məhkəməyə verir ki, məndən icazəsiz mənim şəkilimi paylamış, göstərirsiniz. Ya da bəziləri elə başa düşər ki, Cəmalı reklam edirik. Mir Mahmud ağa, cəddin haqqı Heç kim inanmaz ki, sizlər Cəmalı reklam edəsiniz. Cəddin haqqı ona heç kim inanmaz. Yalan dedimsə, cəddin mənə qənim olsun. Mir Mahmud ağa, sən bilməsən də, qurban bilir ki, mən insanları məhkəməyə vermirəm. Mənim uşaqlıq devrindən bugünə məxsus Davam edeyim bugüne kadar. Özümün məxsus mühakimə üsullarım var. Narazı kaldığım əməldən, yaşasdan bu dünyanı idarə edeyim 5 müstəbini ardıcılığına sona kadar gedirəm. Və sonuncu müstəbini arzulamıram ki o müstəbidə görüşək. O sonuncudan əvvəlki müstəblərdə çalışıram ki məsələyə aydınlıq gətirək. Bir daha bildirirəm. Hər üçünüzə bildirirəm. Mənim həmin çıxışımın başlığı girin mənim özümün Facebook səhifəmdə baxın. Bax necə ki, bugünkü çıxışıma başlıq qoymuşam, bütün çıxışlarıma heylə başlıq qoyuram. Lakin mənim çıxışımı götürür çox-çox insanlar özümün YouTube səhifəsində, Facebook səhifəsində və sair portallarda paylaşırlar və özlərindən başlıq qoyurlar. Mən etdiyim çıxışımın başlığı belə idi. Burcutmayın. 4 iyun 4 iyuna gedən yollar budur. 2 nöqtə burcutmayın. Bax, mən belə başlıq qoymuşdum. Yəni, mübahisə tərəflərinin hər ikisinə deyirəm ki, bunu burcutmağın mahiyyəti yoxdur. 4 iyunun Bismillah, zorakı yolu başlayıb Əfəddi məktəbinin terör edilib patladılmasından. Lakin onu götürüb hər kəs öz səhifəsində paylaşıb, hərə də bir başlıq qoyub. Və Əli Oğuzun qoyduğu şəkildə başlığı belə qoymuşdu. Dördüyün dövlət terroru. Bax, məsələ bunun mahiyyəti çevirmişdilər onu. Əli Oğuz, oğlum. Sən məndən yaşda çox kişisən. Doğrudan, eləsli üçün demirəm. Oğlum, sənin başın məndən az şəkil.
kurbanından soruşasın. Dəqiqləşdir. Ondan sonra denen ki, Cəmal belə bir çıxış edir. Cəmalın çıxışının adı budur və mahiyyəti budur. 4 iyun başladı Əfəddin məktəbinin terror edilməsindən. Açar oradadır, burcutmayın. Yenə də təkrar edirəm, əməm başlığı, burcutmayın. Bunun sübutu kimi? 2017-ci ildə, bax, bu avqust ayında, səhətimin da krizis momentiydi. Yay isti, insultdan yeni almaqda olan adam mənə çəkmədim. Gecələr səhərə kimi bax belə ekrandan çıxırdım ki, gəlin mənə cavab verin, Əfəddin məktəbini terror hadisəsini təşkilatçısı hansınızdınız? İcraçısı hansınızdınız? O insanları niyə qırdınız özünüzün niyyətinizin ucubatından? Axır ki, təkcə Rəhim Qaziyev cavab verdi. Özünün də o geçmiş oğlu həmişə sənədlə dolu olur da, onlar da götürüb gəlmişdi. Və onu da deyir, demişəm dəfələrlə, nə dedi? Onun sözündən bu çıxdı ki, heç mən orada olmamışam. Öz də patlayışdan azca sonra mən istifa verdim, getdim. Patlayış momenti burada olmamışam. Patlayışdan sonra gəlmişəm. Gəlib prokurora məktub yazmışam ki, ciddi araşdırılsın. Mən yenə deyirəm. Sənin məktubuna ehtiyac yoxdur, Rəhim Qaziyev. Sənin o cür deməyin, sənin hüquqi bilinçsizliyindən, məlumatsızlığından xəbər verirdir. Ay Rəhim bəy, ki, əgər insan meydi tapılıbsa, insan meydinin əzaları tapılıbsa, prokuror heç bir məlumat olmadan dərhal fakt üzrə cinayət işi başlayır. O boyda fakt üzrə, terror faktı üzrə cinayət işi başlanmışdı. O dərhal başlanmışdı, sənin məktubuna nə ehtiyac vardı? Və o məktubu verirdinsə, dərhal eyni zamanda mülki iddia da verməliydin. Bəli, çünki dəyən mülki zərər həmi də Azərbaycan Müdafiə Nazirliyinə dəymişdi. Orada bir o qədər əşya, sursat, devletin o boyda binası, hansı ki müvəqqəti olaraq verilmişdir sizin balansa. Yaxşı, mən nə qədər deyim ki, söhbət eləyəndə qarşınızdakı insanları hesab etməyin ki, dağdan dana otarmaqdan düşüb gəlir. Bir onu da nəzərə alın qaldı. Bax, ay üç insan, hansı ki sizdən müraciət edirəm. Qurban Məmmədov, Mir Mahmud Fəttayev və Əli Oğuz. Mənim həmin çıxışa qoyduğum başlıq buydu. 4 iyun Əfəddidən başlayıb, burcutmayın. Başlığı buydu. İndi sonradan onu götürüb paylaşanlar ona başlıq qoyurlar ki, 4 iyun devlət terroru haqqında. Əlbəttə onun tərəfi biri devlət tərəfindən törədilmiş o vaxtı. Terroru da adlandıracaq, biri də dəcək ki, yox, surət tərəfindən törədilmiş terrordur. Mənim də dediyim budur ki, 28 ildir bu mübahisə gedir. Son qoyum bu mübahisəyə. Açar Əfəddin məktəbinin partladılması haqqında başlanılmış cinayət işindədir. Həmin cinayətçi Respublika Baş Hərbi Prokurorluğunun arxivindədir. İşə xitam verilməyib. Bəli, işə xitam verilməyib. Bildiyim qədər işə iş üzrə şübhəli şəxs müəyyən edilmədiyinə görə cinayət işinin istintaqı dayandırılır. Buyursunlar, təzələsinlər, yeniləsinlər, başlasınlar. İpucu oradadır. 34 nəfər həlak oldu. Davam etdi hələ. Aradakı o döyüşlərdə nə qədərin güdaza verdik demirəm. Təhsil gördüyüm Gəncədə 19 nəfərdə oradan güdaza verildi. Və beləliklə də elə
50-60 nəfər sizə iki hadisədə həlak olan insan saydım. Bunların qanunu niyə batmalıdır ki? Tapılsın kim eləyib qoysun ortaya. Mən yenə ekranda özümü görə bilmirəm. Əgər ekranda görünmürəmsə, xahiş edin mənim telefonuma zəng edin ki, ekranda sən görünmürsən. Amma hiss edirəm ki, gedir, veriliş davam edir. Amma burada öz ekranımda özümü görə bilmirəm. Deməli, beləliklə də 4 iyun hadisələrinin baş verdiyi görün neçə idi, hələ də razborqası dayanmır. Buna son qoymağın yolunu göstərdi. İkincisi, Qurban Məmmədov özü bilir ki, mən adımı sonradan dəyişdirməmişəm. Hətta 90-cı ildə kamerada olanda qurban ilə özü də mənə Cəmal deyə müraciət edir, bugün də Cəmal deyə müraciət edir. İnsanları çaşqınlığa salmaqda məqsəd nədir, onu anlaya bilmir. Azərbaycan Respublikasının bütün hüquq mühafizə orqanları, o cümlədən təhlükəsizlik orqanları bilirlər ki, bəli, Cəmal Əhmədov, Dərvət Cəmalın sənəddə adı Əhmədov Cəmaləddin Xuduşoğludur. Əgər ona işarə verirsinizsə, səhvsiniz. Onu onlar hamısı bilirlər, qəşəb bilirlər, qəşəb tanıyırlar. Hətta öz komanda yoldaşınız Sülhəddin Əhbərov dəfələrlə sıxışımda göstərdi ki, mən Rusiya kəşfiyyat orqanları ilə, xüsusi xidmət orqanları ilə əlaqəli olan insanların siyasını təqdim etdim Ədil Fəzilçi bəyə. Buyursun desin, desin ki, Cəmalın da adı var burada. İncimərəm. Nə qədər, hətta mən bir dəfə qəzəblənib söyüşlə demişəm ki, hansı dövlət açmasa plan olsun. Buyurun, bu belə şeylərlə insanları cəmiyyətdə nüfuzdan salmağa çalışmaq faydasız, səmərəsiz işlərdir onlar. Elə ona görə də bugünə qalırıq, gəlirik, çatırıq bu vəziyyətə ki, hansı ki bu yaxşılığa doğru aparmır. Necə ki, 32 ildir ki, Qarabağ məsələsindən ya alverilirik, siyasi alver, ya da təzik vasitəsi kimi özümüzün devlət rəhbərlərimizə təzik eləmişik. Başqa bir şey eləməmişik. Mənim də tələbim nədir? Ki, bax, onu, o təzik mexanizmi olmaqdan qılas edək. Nə qədər ki, Qarabağ məsələsi devlətimizin rəhbərlərinə qarşı kim olmasından asılı olmayaraq, təzik mexanizmi kimi istifadə olunur. Biz Qarabağ üzü görə bilməyəcəyik. Keçək sair məsələlərə. Hələ mən 90-cı ilin 20 yanvar faciəsindən sonra həbs olunub, başım nə müsibətlər çəkib. İndi bugün çoxunuz çığırırsınız ki, bu harada görünüb, polis girdi vətəndaşın evinə, çılpağıdır, kublütüdür. Güya görməmişsiniz. Ağdamlı, xəbəriniz olmadı güya. Radius 50 kilometr İmperiya qoşunu dediğiniz o Rusun silahlı qoşunu töküldü Dərbənddə səhər saat 4-də başladı axtarışa. Cəmaatın yatılı baxdı, doldular cəmaatın evlərinə. Yadınızdan çıxır. Niyə yadınızdan çıxır? Niyə hər şey yadınızdan çıxmır? Amma elə şeylər yadınızdan çıxır. Əlbəttə, əgər aşkar cinayət törədib, qaçıb hansısa mənzilə girmiş şəxsin mənzilinə polisin qanunu hüququ var, sanksiya götürmədən girsin, onu həbs eləsin. Bugün karantin rejimi zamanı polisi daşdatdıran, onun başına torba vurduran səhər müharibə zamanı, əgər ölkədə müharibə şəraiti elan edilərsə, arxadan bıçağla da vura bilər. Bəli, ayrı budur. Gəlin, insanları kütlə psixologiyası müstəbisinə sürümək üsulumu tərqinim. Tərqinim o, yaxşı üsul deyil.
o üsulun hakimiyete gelen hemen üsulun da hakimiyetten korunacak. Zararını halk görecek. Bak onu acab eledi, eline kurban olun, polis gelende binalardan başına zibiller tökün, baş vurun, kerpiç atın deyip küyleyen insanlar, sosyal şebekedeki insanlar. Şimdi bugün gelsin, geçsin, otursun, yasama rayonu arasında hemen tutulup aparılan şahsların tehkikatında, istintakında ve mahkemesinde dursun onun böğründe, müdahale olsun desin, galak edemezsen sen bunu tutmuşsan, ben ölmemiş ama sen onu hapsedirsen. Ama görürsen giden yoktur. Öyle onlar özleridir ki oturup tehkikata, istintaka veya da mahkeme izahat yazırlar ki, peşmanam, əməlimdən peşmanam. Yani peşmançılık azası yazırlar, sözü nesin mənası? Sizlerse yine de öyle yalnız kızıştırıcı, tehrikçi, cemiyeti haosa sürüklemek, insanların böyle neler deyim, o kütle psikolojisi metoduna taraf, o müstediye aparmak ve neticesi həmişəki kimi Qarabağ, neticesi həmişəki kimi Azərbaycan. Ama bu defa kimin neticesi? Çok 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 ağır olacak. Çok ağır olacak. Yine derim. Haydarışa Ermağan ettirdiğiniz bəli, bəli. Məhz ettirdiğiniz. Məhz saranızınsa gizisməsi tuttu. Bəhan elədiniz sureti. Bəli, bu olur da bunu alın boynunuza da qurban o. Sabahladın prokuroruydu da sana o vaxt demişdi ki qurban, qurban bəy, al boynuna tutarsın cezan yüngül olsun da. İndi onun söz olmasın. Alın boynunuza ki bəli, Azərbaycanın belini sındıran məhz 4 iyun hadisələri oldu. Qarabağın işgal edilməsinin əsas dinövrəsi məhz 4 iyun oldu. Mən demirəm kimdir günahkar. Günahkarın yerini dedim. Əfəddi məktəbinin patladılması haqqında cinayət işi axibdədir. Götürün. Dördünün günü rəsim orada qoyan, qoyduran, icra edən şəxsləri oradan tapın, cəlb edin. Deməli, Haydanışın oğlu zəng eləyir. Bax, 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 bu deyil, bax, baxın, səssizə keçitmişəm, görürsünüz. Haydanış, canın işi nə qədər ki səni üzdən görməmişəm, günüzdə, anosda sənin haqqında danışdım. Səni efirə buraxan deyiləm. Yenə də zəng eləmişsən, plus 1-213-732-72-87. İndi sənə qədər orada zəng elə, onsuz da mani olmuram mənim efirim. Deməli, əgər Azərbaycanı ağ günə çıxartmaq istəyirsinizsə, bu razvorkalarınıza son qoyun. Öz fərdi niyyətlərinizi, qarnınızdakı ağrıları atın bir tərəfə. Mən dəfələrlə sizləri birliyə çağırmışam. 8 ildir mən efirdəyəm. 8 ildir, öz Azərbaycandayım, Bakıdayım. Hətta insult vurana qədər özümün iş yerimdə, ofisimdə otururdum, bax belə, ofisimdən çıxırdım efirə, canım efirə. Hətta sən qurban dəfələrlə mənə zəng elirdin ki, sən neyinirsən, sən özünü şikast edirsən, elə hesablaşma. Allahın olsun, yalan demirəm ki sənə. Hətta sən qurban... Məni insult vurandan sonra 2018-ci ilin dəqiq hatırlayıram, mart ayının 24-də gecə mənə zəng elədin ki, Cəmal, mən səni ekranda görürəm, sənin vəziyyətin yaxşıdır, sənə canın qədrin bilmirsən, sənə mütləq müalicə lazımdır, get xaricə bir müalicə edil, bu zarafat eləmə, bu ağır xəstəlikdir. Pulun yoxdur, sabah dediğin kimi deyirəm, məndə biraz pul var, kömək eləyərəm, git. Sən bilmirsən ki, mənim nə hakimiyyətdə adamım olub, nə hakimiyyətə həvəskar olmuşam, nə hansısa bir partiya rəhbər olmaq istəmişəm, ya hansısa bir kiminsə yanına qaçıb yaltaqlananam, ya kiminsə qanundan kənar xahişinə əməl eləyənəm, elə sənin özündən ay qurba. Bir neçə məhkəmə prosesinə çıxmışıq bir-birimizə əks tərəf olaraq. Mən heç səni
nəzərə almamışam ki, bu qurbandır. 30 ildir salamlar hükmə. Görsən, orada da demişəm bir qardaş, prosesal qanundan kənara çıxa bilmərəm. Sən bilmirsən ki, məni heç kim danışdıra bilməz qurban. Heç kim. Bunu o Əli Oğuz bilə bilməz, çünki Əli Oğuz məni nə tanıyır. Mir Mahmud Ağadar sağ olsun. Özü dedi ki, mən onu belə tanıyıram, mən onu dərin tanışdığım yoxdur. Amma Vaqif Əli Soyun kitabından oxumuşam, soruşmuşam, bir də qurban danışır. Bəli, Mir Mahmud Ağa, biz qurbanla bir-birimizi tanıyırıq 1990-cı ilin iyun ayının 17-sindən. Bax, 10 gündən sonra qurbanla biz bir-birimizi tanıdığımızın 30 ili tamam olur. Dünənin uşağı 31 ili tamam olur. Dünənin uşağı deyir ki, nə qurban, nə mən, nə də siz. Siz, təkrar edirəm, heç bir vaxt tutduğunuz yol, yəni hakimiyyətə gəlmək üçün, düzgün yol olmuyor. Hal-hazırda da düzgün istiqamət götürə bilməmsiniz. Hansı müxalifət partiyası olmanızdan asılı olunaraq, hamınız, heç biriniz düzgün istiqamət götürmüşsünüz, həmişə çalışmışsınız, hamı çalışıb ki, Qarabağ məsələsini dövlət hakimiyyət rəhbərinə təzik mexanizmi kimi istifadə eləsin, siyasi alver mexanizmi kimi istifadə eləsin, nəticədə də o boyda torpaqlar itib, o sayda insanlar itirə-itirə gəlir. Bu düzgün yol deyil. Qətiyyən düzgün yol deyil. Eyni zamanda bugünkü karantinə qarşı münasibətlər, müxalif münasibətlər düzgün deyil. Dünyanın hər yerindədir bu koronavirus. Bu nə şayədir yayırlar ki, virus yoxdur, heç kim yoluxmuyur. Niyə yoluxmuyur? Gəlin, o keçmiş rəhmətli filan kəslərin söz olmasın. Oturaq maşına aparım o virus. Ben təcrübə olunan insanları, müalicədəkiləri, ölənləri göstərim sizə. Bu nə deməkdir? Karantin qaydası varsa, devlet bunu insanların salamatlığı üçün, yəni söhbət təkcə sağlamlıqdan getmir. Salamatlıq başqa termindir. Yəni, həyatda qalıb yaşamasını, salamatlıq odur. Sən saymırsan, çıxırsan kişiyə, insanların həyatda qalıb qalmamasını təhdid altına salırsan. Polis qanun keçisidir. Bəli, mənim başıma daş vuranı, mən sürümək yox, hələ sürüməkdən də pis hala salaram. Niyə salmayayım ki? Niyə salmayayım ki? Nədir? Amerika'ya döndərmək istəyirik buranı. Bura Amerikadır, bura Amerikadır, bura Bakıdır. Amerikadakı hadisə Bakıda baş versə, Bakı getdi. Arzımız budur. Söhbət qurbanından ya Mir Mahmud Ağadan getmirək, elə ümumiyyətlə o sosial şəbəkədə o insanları küləyənlərə deyirəm. İstəyir əzizim olsun, istəyir məndən dostluqda olan olsun, istəyir həməşə məni like eləyən olsun, istəyir olmasın. Bu nə dərəcədə düzgündür? Bu nə deyil? Tamamilə səhv fikirdir. Nə qədər ki, Azərbaycanda hamı eyni məqsədə xidmət eləmir. Biz Azərbaycanı o vəd etdiyimiz kimi, mən başqa cür deyə bilmərəm, vəd etdiyimiz kimi demokratik ölkə eləyə bilməcəyik. Demokratiya, demokratik quruluş, demokratik devlət quruluşu azad, savadlı və müstəqil insanların qura biləcəyi bir devlət quruluşudur. Buyurun, azadlığımıza da baxın görün nə qədərdir, savadımıza da baxın görün nə qədərdir, müstəqilliyimizə də baxın görün nə qədərdir. Qədərini siz deyin. Təkcə müxalifət qüvvələri yox, həm də hakimiyyət desin. Tərifini mən dedim. Demokratik devlət quruluşu, azad,
sabahlı ve müstəqil halda məxsus ola bilən, onun quramağı mümkün ola bilən bir devlet quruluşudur. İndi o üç şartı buyurun özünüz hesablayın. Görün nə qədər azadıq, nə qədər sabahlıyıq, nə qədər müstəqilik. Mənim əgər bəzən mənə də deyirlər, bəzən özüm də baxıram. Əgər mənim fikirlərimin, özümün demirəm, tərəfdaşı yoxdursa, məndən ötürü narahat olmağa dəyməz. Bir adamın ki, fikirlərinin tərəfdaşı olmaya, o adamı sizi niyə narahat eləməli? Niyə narahat eləməli? Narahat eləyirsə, deməli, hesablayırsınız, görürsünüz ki, yox, onun fikrinin ideologiyasının tərəfdaşları çox sayılıdır. Mənə açıq aşkar telefon zəngə eləyənlər olur. WhatsApp-la deyirlər ki, yox, ey sən də elə qoşul bizə, elə bu cəmaatı çağır anarxiyaya, cəmaatı çağır devlət çevrilişinə. Yox, mən onu eləmərəm. Mən dəfələrlə demişəm, məndən qanunsuz çağırış, qanuna zidd çağırış qətiyyən gözləmir. Məndən ictimai asayişin pozulmasına yönələn hər hansı bir çağırış gözləməyin. Gözümün nuru da olsa, həmin adam məndən dəfələrlə demişəm, dostluqdan çıxsın, geçsin, qalmasın məndə dostluqda. Qalmağın nə faydası var? Çünki onun öz tutduğu yol var, onun ağlı elə kəsir. Mənim də öz tutduğum yol var. Bəs Qarabağ məsələsi necə edək? Dəfələrlə demişəm, başqa yolunuz yoxdur. Qarabağ didərginlərinə canlı həyatda da, efirdə də dəfələrlə demişəm, digər variant yoxdur. Variant yalnız məndəyəndir. Məndəyən varianta da müxalif qüvvələr imkan vermir müxtəlif səbəblərdə. Bəhanələr gətirirlər. Biri deyir, əli yalın geçsə bizi qıracaqlar. Hansı ki, mən qırılmağa da demirəm, gəlin gedək. Mən deyirəm, gəlin evimizə qayıdaq, hara qədər qayıdaq, harada görüşək, harada oturaq, ora kimləri çağıraq. Milyon dəfələrlə demişəm, yenə də burcudacaqlar, bəli, məhz burcudacaqlar, başqa yonacaqlar. Əşi, mexanizmi yoxdur. Mən gedib erməni ilə yaşayacağım bir yerdə. Bəhaniyə bax, abara bax görün. Sənin baban və ulu baban 18-ci, 17-ci əsrdən, bəli, sənin iş layihən də yoxudur. Papanla maman sənin layihəni hələ işləməmişdilər. Yaşırlar onlar Qarabağda erməni ilə. Bəli, Arakin də oradaydı, Mıkırtış da oradaydı, Xaçınkın yazlığı vardı, erməni məlilikləri vardı. Sonradan da Türk abilərimiz min dəfə demişəm, özlərinin içindən biraz erməni göndərdi. Sonradan da Türk abilərimiz bunun şəhidi bizi məhv elədi, Xətayı qurduğu Azərbaycana Fars sahib çıxdı. Türk abilərimiz Urusla müharibəsini dayandırdı, Urus qoşunu sürdü Fars aralarımızın üstünə. Dedi, sahibsiz qalmış Azərbaycanın hamısı niyə götürmüşsən özünü? Davay müharibə eləyəcək. Yarısı sənin, yarısı mənim. Hiləli ilə də yarı böldü. Yarısı Farsın təbəəsi və ərası oldu. Yarısı da Urusun təbəəsi və ərası oldu. Bugün də Urus starşibatımız deyir ki, bədəğində nə erməninin torpağı var, nə Azərbaycanın. Mənim torpağımdır. Onu 1818-ci ildə rəsmi sənəd ilə Farsdan mən tutub almışam. Gətirib belə dirəmişsiniz də bizə həməşə. Nə qədər mən bu barədə deyim? Və mənim bu həqiqətləri deməyimdən niyə küsməlisiniz, niyə inciməlisiniz? Axı mən sizə deyirəm, mən tənha bir adamam. Mən ömrü boyu heç kimin yanına gedib qısılmamışam və xoşlamam belə şey. Xoşlamam və mən karakterimdə olmuyor filan. Sizlər kimlərsə, niyə narahat olmalı ki? Mən nə
Eçi bəsiyem, nə də olmuşam, nə surətçiyem, nə də surətçi olmuşam, nə hidatçiyem, nə də hidatçı olmuşam. Mən Qarabağçı olmuşam, Qarabağçı. Bugün də Qarabağçıyam. Qarabağçılıq bu devlətin təməlinə xidmətdir. Qarabağçılıq bu devlətin ərazi bütövlüyünün dərfasına xidmətdir. Qarabağçılıq bu devlətdəki ictimai siyasi sabitliyin möhkəmlənməsinə xidmətdir. Qarabağçılıq 1 milyon didərginin Qarabağa öz yurduna qayıtmasına arzulamaqdır. Mən budur, mən bundan ibarətəm. Allah sağlığı versin sizə. Mən hesab edirəm ki, hər üçünüzün səmimi olaraq danışdım. Ortaya qoyduğum faktları qoyanda mən çəkməmişəm o faktları. O faktları baxdığıyla Azərbaycan Ali Sovetində, Milli Məclisində video lentə alınmış televiziyaların çəkdiyi faktlardır. İstər elçi bəyin çıxışların, istər surətin, istər Allah rəhmət eləsin ölənlərə, istər Heydər Əliyevin, istər kimin, istər Kərəkidəki çıxışlar, istər Bakıdakı çıxışlar, istər Gəncədəki, istər Ağdamdakı arxivdir. Məni vadar eləyirsiniz, yəni siz üçünüz yox, bəziləri. Vadar eləyirlər, qardaş, mən də məcburam faktı çıxardıb qoyuram internet resurslarına ki, buyurun kiriyin. Buyurun, kiriyin, ya köməkləyin bizə, qaydaq yurdumuza, ya da çəkinin kəmara, qardaş, bizdən suistifadə edə bilməyəsiniz. Mən bunu dəfələrlə demişəm. Ağlı başında olan Azərbaycan vətəndaşı kimliyindən asılı olmayaraq, dünya durumunun indiki vaxtında devlət çevrilişlərinə səsləməz, hakimiyyət uğrunda mübarizəyə səsləməz, Qarabağ uğrunda mübarizəyə səsləməz. Qarabağ uğrunda mübarizəyə də Bakıda səsləməz. Dəstə-dəstə, 10 min gedər, Qarabağ ərazilərində dayanar, çağırar ki, ay ATƏT, ay BMT, ay Azərbaycan devləti, ay Ermənistan devləti, buyurun gəlin, biz gəlmişik. O cür yolu gedər, ağlı başında olan insan, ağlı başında olmayan insan da 32 ildir biz demokratiya uğrunda mübarizə aparırıq deyib düşüb Bakının küçələrinə. Bir 32 ildə büyündən sonra düşün, mən bir adamım, polis daxili işlər naziri deyiləm, Milli Təhlükəsizlik, Devlət Təhlükəsizlik Xidməti rəisi deyiləm, qoşun komandanı deyiləm. Heç bir vızvot komandiri də deyiləm. O qədər də fiziki gücüm qalmayıb. Mən sizə nəyin zamanı ola biləcəm ki? Qaldı danışmağım, onu yox. Onu danışacaq. Ha, onu mən danışmasam ölərəm. İnanmırsınız. Qurban bilir. Qurban bilir. Mir Mahmud Tətəyib. Vaqif Əli Söy bilir. Məni heç SSR-nin ən ciddi rejimli qapalı həbsxanası olan Novoçerkaski qapalı həbsxanasında sustura bilmədilər. Bax o Vaqif Əli Soyun gözünün qabağında. Məni susturmaq yalnız və yalnız Allah bacarar. Allah bəndəsi bacarmaz. Allah bəndəsi bacararsa Allahın buyruğu ilə bacarar, ayrı bir şeylə bacarmaz. Ona görə ki, mən haqq deyirəm. Mən heç vaxt, heç kimin haqqında şər, böhtən filan demirəm. Allah can sağlığı versin sizə. Haqanuşun zinasından başqa zəng eləyən olmadı. Bax, yenə bu deyil, zəng elə bir ücdən gəlir. Amma səs sizə keçirmişəm. Mən deyirəm də sizə, bax, elə provokasiyalar eləyir həmişə. Elə də, biraz da dərindən baxanda görürsən ki, ruh xəstə kimi bir şey. Bugün Əli Kərminin tərəfdarı olur, səhər Əli Kərmini söhür. Səhər qurbanın tərəfdarı olur, Bürsüyün qurbanı söhür. Bugün Cəmalın tərəfdarı olur, Tabürsüyün Cəmalı söhür. Özdə demişəm də maraqlıdır. WhatsApp-ına gəh mənim şəkilimi qoyur, gəh qurbanın şəklini qoyur, gəh Əli Kərmininki qoyur, gəh hansıza bir
Petrəbinin şəklini qoyub, bax belə-belə danışın. Yəni, mən özüm də dəfələrlə demişəm, yenə təkrar edirəm. Dünyanın həqiqətən də yeni düzəni gəlir. Bax, bu koronavirus məsələsindən sonra artıq gizlin deyil, hiss olunur. Dünya yeni qaydalarla idarə olunmaz sisteminə keçir. Dünya özünün geosiyasi xəritəsini təyin edir, bölüşdürür. Bir sözlə geciksək, Qarabağ bizim olmayacaq. Bir sözlə səfəli yol versək, Qarabağın Gəncəbasarın yerdə qalanı da bizi olmayacaq. Mən bunu dəfələrlə demişəm. Yaşayarıq, yaşayarsınız, görəcəksiniz. Allah hamınıza can sağlığı versin. Ömrünüz uzun olsun, paylaşım etməyi unutmayın. Mən efirdən çıxım. Bugün həddindən ziyadə yorunu hesab eləyirəm özümü, havamı dəyişdim, məkan dəyişdim. O iki gün burada olmadım, qayıtdım yenə. Sıxıntı var, hiss eləyirəm ki, möhkəm sıxılıram. Mən də durum, çıxım açıq havaya, bir stəkan, bir yaxşı çay içim, bir qonum qonşu ilə dərdləşim. Çox uzağa getmirəm ki, mən də darvazanın qabağında da. Salamat qalın.